bizimdir. Dağlanır bax, uçub küləklərə göyə qalxacaq. Uca səmalarda saçacaq işıq. O yerə yaraşıq, göyə yaraşıq. Biz səni and içdik, üç rəngli bayraq. Basıq qanımızın köynə yerinə. İgidlər davada səndən biz aldı. İgidin bəyninə, köynə yerinə. Addımı mətindir, qolu qüvvətdir. Ordun rəşadətdir, ordun müzəffər. Ey yurt, gözün aydın, yenilir düşmən. Ey yurt, az qalıbdır, yoldadır zəfər. Arxada vətən var, öndə vətən var. Bizdən irəlidə üç rəngli bayraq. Zəfər çalacaqdır şanlı ordumuz. Azad olacaqdır bütün Qarabağ. Əskərlərim arxadadır. Zəncilanım, Ağbəndim, Cəbrayılım, Füzulim, çox şəhərim və kəndim. Kəlbəcərdən kesdi yolun, Qubadlını götürdün. Sən azadlıq günəşini Qarabağa gətirdin. Ağdam sənin yolun üstə, göz yaşın içbədi. Qubadlının bulutları, leysan yağış əbədi. Laçın necə çəkdi için, hönkürtüsü yayıldı.